Videonu izləyən hər kəsdən videonu bəyənib paylaşmağı xahiş edirik. Həyat yoldaşıdır, o baxımdan təşkilatımızın üzvüdür. Kəmalə xanım yenə ictimaiyyət nümayəndəsidir. Təşkilatımızın üzvüdür, dəstəkləyənlərimizdəndir. Və bizim bura gəlməkdə məqsədimiz Türkiyəyə dəstək verməkdir. Gərəkirsə, bizim bir acı müharibə təcrübəmiz var. O təcrübəmizi də bugün istifadə eləməyə hazırıq. Özünüz bilirsiniz, mən müharibədə tibb bacısı kimi iştirak eləmişəm. Yəni, acı bir təcrübəm var. Çox böyük bir təcrübəm var. Bugün, necə ki, Qarabağ savaşında könüllü olaraq getməyə hazır oldum və getdim. Bugün də gərəkirsə Türkiyə üçün savaş meydanında olmağa hazırım. Mən şəxsən bu halımla bu günləri Türkiyədə olan o savaşda iştirak etmək üçün, yəni ilk yardımı göstərməyə hər zaman hazıram. Əgər gərəkərsə bu günləri burdan yola düşməyə, bax gəldiyimiz bu döyüşçü qadınlarla bir yerdə biz hazırıq getməyə ki, hər zaman Türkiyənin yanında olmaq üçün. Bəli, biz axirət dünya Türkiyə bizim dostumuz və qardaşımız olub. Və Qarabağ hadisəsində də Türkiyə hər bir zaman bizə dəstək olub. Bu baxımdan biz də Türkiyəyə sırf olaraq dəstəyə gəlmişik. Türkiyə tək deyil. Türkiyənin arxasında Azərbaycan kimi, kiçik də olsa dövlət kimi də möhkəm bir dəstək var. Yəni, biz hər zaman Türkiyəyə dəstəyik. Burada bizim... Biz bugün ictimaiyyət nümayəndələri olaraq bura yürüşməkdə Qardaş Türkiyə Respublikasının əməkdaşlarımızın şəhid olması ilə əlaqədar yığışmışıq. Türkiyə xalqına, Türkiyə Respublikasına, Türkiyə Respublikasının prezidentinə başsağlığı veririk. Şəhidlərimizə Allahdan rəhmət dilərik. Yaralı əsgərlərimizə şəfa dilərik. Mən bir zamanlar durduğumuz bu Bakı şəhərini azad edəndə o ordunu, Qafqaz İslam ordusunu bura göndərmiş Ənvər Paşanın bir sözünü təkrar etmək istəyirəm. Bakı azad olunca Fətəli xan Xoyskiyə vurduğu bir teleqramda bildirmişdi. Xəzər türklərinin baş kəndi olan Bakının azad edilməsini eşidincə çox şad oldum. Şəhidlərimizə rəhmət dilər, əsgərlərimizin gözündən öpərəm. Mən də bir türk oğlu olaraq əmimin 100 il bundan öncə dediyi sözü təkrar edirəm. Şəhidlərimizə rəhmət dilər, əsgərlərimizin gözündən öpərək. Ancaq bir haşiyə çıxmaq istəyirəm. Bugün İdlib ətrafında baş verən hadisələr heç də türk mehmetçiklərini ora petrol iyi ilə aparmamışdır. Onlar ora haqqı, ədaləti, insanlığı müdafiə etmək üçün getmişlər. Onlar orada sahibsiz qalan müsəlman çocuqlarını müdafiə etmək üçün getmişlər. Harada haqq varsa, orada biz varıq. Qoy kimsə petrol iyi ilə ora gələnlər bilsinlər ki, hələ onlar türk toxmağının acı dadını dadmayıblar. Şəhidlərimizə bir daha Allahdan rəhmət dilər, yaralı əsgərlərimizə ilahidən can sağlığı arz edirəm. Bu qədər. Salam, bugün bura gəlməkdə məqsədiniz? Biz bugün bura gəlməkdə məqsədimiz Türkiyənin yanında olmaqdır. Türkiyənin şəhidlərinin yanında olmaqdır. Çünki onlar hər zaman Azərbaycanın yanında olub, bugün biz də Türkiyənin yanındayıq. Yəni, Türkiyə tək deyil. Yəqin ki, bizim döyüşçü qadınlarımızın başqanıdır. Radio bura gəlir. Döyüşçü qadınlar başqanı, yəni belə adlandırılır. Başqanımız da buradadır. Yəni, hər kəs burada öz sözünü deyə bilər. Şəhidlərin ruhu şad, qazilərimizin canı sağ olsun. Biz hər zaman Türkiyənin yanındayıq. Buyurun. İcazə verin, mən burada olan ekibi sizə təqdim edeyim. Mən özüm müharibə bitirən qadınlarla sosial yardım ictimai birliyin sədri. Türkiyə ilə Azərbaycanın 70 illik ayrılığından sonraki birləşməsini Allah bir daha pozmasın. Amin. İnşallah. Biz bir can, bir qan, bir ürəkdə iki can Türkiyə, Azərbaycan deyirik. Deməli, Ramazan Hüseyinli Azərbaycan ictimaiyyətində az çox tanınan bir vətən oğludur. Tarixçi, etnograf. Mühacir Qərb Azərbaycan hökumətinin yaradılması deyəsindən müəllifi və kitabları, dram əsəri, hamısı. Qərb Azərbaycandan bağlıdır. Aminə xanım Azərbaycan ictimaiyyətində öz xidməti, öz yeri olan adamdır. Aminə xanım, Amitin qadınları,
müharibə veteranı qadınlarının sosial yardım, ictimai birliyi, mətbuat xidmətinin rəhbəridir, Sara xanım, sədrin müavinidir. Bizim jurnalistimiz Əntiqə xanım, müstəqil jurnalisti Qarabağ 50-nin həyat yoldaşıdır, o baxımdan təşkilatımızın üzvüdür. Kəmalə xanım yenə ictimaiyyət nümayəndəsidir, təşkilatımızın üzvüdür, dəstəkləyənlərimizdəndir və bizim bura gəlməkdə məqsədimiz Türkiyəyə dəstək verməkdir. Gərəkirsə, bizim bir acı müharibə təcrübəmiz var, o təcrübəmizi də bugün istifadə eləməyə hazırıq. Özünüz bilirsiniz, mən müharibədə tibb bacısı kimi iştirak eləmişəm. Yəni, acı bir təcrübəm var, çox böyük bir təcrübəm var. Bugün necə ki, Qarabağ savaşında könüllü olaraq getməyə hazır oldum və getdim, bugün də gərəkirsə Türkiyə üçün savaş meydanında olmağa hazırım. Mən şəxsən bu halımla bu günləri Türkiyədə olan o savaşda iştirak etmək üçün, yəni ilk yardımı göstərməyə hər zaman hazırım. Əgər gərəkərsə, bu günləri burdan yola düşməyə, bax, gəldiyimiz bu döyüşü qadınlarla bir yerdə biz hazırıq getməyə ki, hər zaman Türkiyənin yanında olmaq üçün. Bəli, biz axirət dünyə, Türkiyə bizim dostumuz və qardaşımız olub və Qarabağ hadisəsində də Türkiyə hər bir zaman bizə dəstək olub. Bu baxımdan biz də Türkiyəyə sırf olaraq dəstəyə gəlmişik. Türkiyə tək deyil. Türkiyənin arxasında Azərbaycan kimi, kiçik də olsa dövlət kimi də möhkəm bir dəstəyi var. Yəni, biz hər zaman Türkiyəyə dəstəyik. Burada bizim... Biz bugün ictimaiyyət nümayəndələri olaraq bura yürüşməkdə qardaş Türkiyə Respublikasının əməkdaşlarımızın şəhid olması ilə əlaqədar yürüşmüşük. Türkiyə xalqına, Türkiyə Respublikasına, Türkiyə Respublikasının prezidentinə başsağlığı veririk. Şəhidlərimizə Allahdan rəhmət dilək, yaralı əsgərlərimizə şəfa dilərik. Mən bir zamanlar durduğumuz bu Bakı şəhərini azad edəndə o ordunu, Qafqaz İslam ordusunu bura göndərmiş Ənvər Paşanın bir sözünü təkrar etmək istəyirəm. Bakı azad olunca Fətəli xan Xoyskiyə vurduğu bir teleqramda bildirmişdir. Xəzər türklərinin baş kəndi olan Bakının azad edilməsini eşidincə çox şad oldum. Şəhidlərimizə rəhmət dilər, əsgərlərimizin gözündən öpərəm. Mən də bir türk oğlu olaraq əmimin 100 il bundan öncə dediyi sözü təkrar edirəm. Şəhidlərimizə rəhmət dilək, əsgərlərimizin gözündən öpərik. Ancaq bir haşiyə çıxmaq istəyirəm. Bugün İdlib ətrafında baş verən hadisələr heç də türk mehmetçiklərini ora petrol ilə aparmamışdır. Onlar ora haqqı, ədaləti, insanlığı müdafiə etmək üçün getmişlər. Onlar orada sahibsiz qalan müsəlman çocuqlarını müdafiə etmək üçün getmişlər. Harada haqq varsa, orada biz varıq. Qoy kimsə, petrol ilə ora gələnlər bilsinlər ki, hələ onlar türk toxmağının acı dadını dadmayıblar. Şəhidlərimizə bir daha Allahdan rəhmət dilər, yaralı əsgərlərimizə ilahidən can sağlığı arz edirəm. Bu qədər. Üzünüzü çevirin, oradan gün vurur, qadınlar qaranır.